Azərbaycanın gölləri. Göllər 3 əlamətə görə təsnif olunur. Mənşəyinə görə, su mübadiləsinə görə, duzluluğuna görə. Mənşəyinə görə tektonik, buzlaq, uçqun, vulkanik və axmaz mənşəli göllər olur. Su mübadiləsinə görə axarlı, axarsız, duzluluğuna görə isə şirin və şorsulu göllər olur. Suyunun mənşəyinə görə də qalıq relikt və yağış suları ilə qidalanan göllər olaraq ayrılır. Tektonik mənşəli göllər hansılardır? Azərbaycanda tektonik mənşəli göllər əsasən Abşeronun gölləridir. Masasır, Binəqədi, Kürdəxanı, Böyük Şor, daha sonra Acınahuru misal göstərə bilərik. Böyük Alagöl, Kiçik Alagöl gölləri tektonik mənşəli göllərdir. Abşeronun gölləri axmazdır, şorsuludur. Acınahur da axmazdır, şorsuludur. Böyük Kiçik Alagöl isə əsasən axarlıdır və şirin sulu göldür. Abşeronun göllərinə qalıq relikt göllər də deyilir. Əsas qidalanma mənbələri yağış suları, yeraltı və texnogen sulardır. Abşeronun göllərinin əsas təsərrüfat əhəmiyyəti duz istehsalıdır, yod, brom xammalıdır. Əsasən duz istehsalında, yəni duz alınır, bir də yod, brom xammalıdır. Acınahur gölü yerləşir Şəki və Qaxın ərazisində 107 metr mütləq hündürlüyə malikdir. Böyük Alagöl 2729 metr, Kiçik Alagöl isə 2739 metr hündürlüyə malikdir və meşə qurşağından yuxarıda yerləşir, Kəlbəcər rayonunun ərazisindədir. Kiçik Alagöldən Böyük Alagölə çay axır ki, Qurbağalı çay deyilir buna. Axmaz, Çaydərə mənşəli göllər, mənşəyinə görə Çaydərə mənşəli göllər, Candar göl, Ağgöl, Sarısu gölü, Hacıqabul göl, Duzdağ, Mehman göl. Bu göllər isə Çaydərə mənşəli göllərdir. Kürün qədim dərəsində yaranan göllərdir. Əvvəllər çayın meandrlarında olub, daha sonra çay öz meandrına dəyişəndə burada deməli çökək şəklində Çaydərə mənşəli göllər yaranıb. Candargöl Gürcüstan ilə sərhəddə yerləşir və Ağstafa rayonunun ərazisindədir. Ağgöl Ağcabədi rayonunun ərazisində yerləşir. Ağcabədi və Beyləqan rayonlarında eyni adlı qoruq var ki, qoruqda qorunur və burada eynən həmçinin də su quşları qorunur. Mehmangöl İmişli və Ağcabədi rayonlarının ərazisində yerləşir. Kür çayının bol sulu olduğu dövrdə, yəni aprel ayında göz suyu ilə dolur, az sulu dövrdə isə gölün suyu quruyur. Sarısu gölü Azərbaycanın sahəsinə görə ən böyük gölüdür. İmişli rayonunun ərazisində yerləşir. Hacıqabul gölü Kürün sol sahilində, mənfi 19 metr hündürlükdə Hacıqabul rayonunun ərazisində yerləşir. Sarısu, Ağgöl, Mehmangöl, Hacıqabul göllərinin əsasən şorsulu göllərdir, amma Kürün bol sulu dövründə bu sularda şirin sular mövcud olur. Çünki bol sulu dövrdə Kürün, yəni bol sulu dövründə bu göllərə şirin sularda olaraq şirin sulu göllərə çevrilə bilir. Uçqun mənşəli göllər əsasən Kiçik Qafqazda olan Göygöl, Maral göl, bu ətraflarda yaranan deməli Zəli göl, Şamlı göl, Ördək göl, bunlar Ceyran göl. Bunlar hamısı deməli 1139-cu ildə baş verən zəlzələdə Kəpəz dağının uçması nəticəsində yaranmışdı. Həmçinin Naxçıvanda Qanlı göl, Batabat gölü. Bunlar da uçqun mənşəli göllərdir. Göygöl Azərbaycanın ən dərin gölüdür. 90 metr dərinliyə malikdir və 1556 metr hündürlükdə Göygöl rayonunun ərazisində meşə landşaftı, meşə qurşağında yerləşir. Kürəkçay hövzəsində yerləşir. Maral göl Göygöl rayonu ərazisində meşə qurşağından yuxarıda, yəni Subab çəmənliyi qurşağında 1902 metr hündürlükdə və Kürəkçay hövzəsində yerləşir. Bu iki gölün arasında Ağsu çayı axır ki, Maral göldən başlayıb Göygölə tökülür. Burada sayılan bütün göllər, uçqun mənşəli göllər hamısı şirin sulu göllərdir. Buzlaq, vulkanik, laqun mənşəli göllər hansılardır? Qəbələnin ərazisində yerləşən Tufan göl buzlaq mənşəlidir. Laçında yerləşən Qara göl, Böyük İşıqlı göl, bunlar deməli vulkanik mənşəlidir. Və Xəzərin sahilində yerləşən Ağzıbirçalı isə laqun mənşəli göldür. Dünyada laqun mənşəli göl Cənubi Amerikada Maracaibo, Azərbaycanda isə Ağzıbirçala gölüdür. Buzlaq mənşəli, vulkanik mənşəli göllər də şirin sulu göllərdir. Yekun olaraq dedik ki, deməli Abşeronun gölləri mənşəyinə görə tektonik, axarsız, duzlu göllərdir. Acınahur, Şəki, Qaxda duzlu, axarsız göldür. Sarısu, İmişlidə, Ağgöl, Ağcabədidə, Hacıqabul, Mehmangöl, Axmaz göllərdir. Şorsuludur, hamısı okean səviyyəsindən aşağıdadır. Candargöl Ağstafa rayonunda yerləşir, okean səviyyəsindən yuxarıdadır. Ağzıbirçala laqun mənşəlidir, şorsuludur, axarsızdır. Okean səviyyəsindən aşağıdadır, Şabran ərazisindədir. Böyük və Kiçik Alagöllər Kəlbəcərdədir. Qarabağ vulkanik yaylasında tektonik göldür, şirin və axarlı göldür.
Tufan göl Qəbələdə Buzlaq mənşəli göldür, axarlı və şirin sulu göldür. Göy göl yanında olan 7 dənə göl, Maral göl, Şamlı göl, Ördək göl və s. hamısı uçqun mənşəlidir, şirin suludur, axarlıdır. Gəncə şəhərini su ilə təchiz eləyir. Əsasən ən dərin göl Göy göldür. Göy göl meşə landşaftında, Maral göl isə çəmən landşaftı, çəmən meşə landşaftı, dağ çəmən landşaftında daha doğrusu yerləşir. Batabata Naxçıvanda uçqun mənşəlidir, axarlıdır, şirin suludur. Qaragöl vulkanik göldür, axarlıdır, şirin suludur, Laçın rayonunun ərazisində yerləşir.